Əsmər xanım bizim şirkətin döyünən ürəyidir. Nə əcəb Nazim bəyin döyünən ürəyinin keçmişindən xəbəri yoxdur. Dünəndən telefonunu açmır. Mənim nömrəmi tanımır, yəqin ki, açar. Hara getsəm də məni özündən kənara buraxmırsan. Bu sizin iki dostun qurmasıdır. Azad, bu nə hərəkətdir ki? Necə yəni mən şirkətimi sizə satmışam? Nazim müəllimlə tanış olmaq məsləhət görər. Mənə də heç nə sübut edə bilməzsiniz. Mənim həyat yoldaşım Əsmər xanımdır. Bu ziyafətə gəlməmənizin səbəbi aydın oldu. Sənin qadınlığına hörmət edib onu burada səsləndirmək istəmir.